Novruz bayramı ərəfəsində qorxu var ki, operativ qərargah yenə də hər yeri qapadacaq. Unikal Orqun məlumatına görə bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Fazil Mustafa deyib. Deputat bildirib ki, heç bir yeri qapatmağa ehtiyac yoxdur. Bayram ərəfəsində qiymətlər qalxmaqdadır. Amma buna adekvat gəlir, vətəndaşın evinə girmir. Hər yeri bağlamaq, rayonlara yolların bağlanması da doğru qərar deyil. 10 gün tətil müddətində vətəndaş rayona da gedə bilər. Digər tərəfdən polislərin də vəziyyətini düşünmək lazımdır. Polislər hərarəti yox, icazəni yoxluyur. Bu zaman xəstə insan polisləri də xəstələndirə bilər. Digər tərəfdən icazə sistemi ilə tıxaclardan insanlar əziyyət çəkir. Vakansinasiyanı gücləndirmək lazımdır. Bəzi ölkələrdə artıq yaşıl pasport sistemi verilir. Bizdə də bu tətbiq olunmalıdır, deyə deputat bildirib. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov 10 vəzifəli şəxsi işdən çıxarıb. Unikal Orqan əldə etdiyi məlumata görə, vəzifəsinə azad olunanlardan 6-sı yol idarəsinin rəisi, 4-ü isə agentliyin aparatında idarə rəisləridir. Vəzifəsindən azad olunan şəxslər arasında Samux rayon yol istismar idarəsinin rəisi Zakir Quliyev, 8 saylı xüsusi təyinatlı yol istismarı MMC-nin direktoru Əlheybət Şirinov, 15 saylı yol istismar MMC-nin rəisi Zahid Nuriyev də var.